Ermənistanın Müdafiə Nazirliyi sərhəddəki hərbi qarşıdurma zamanı tam olmasa da hərbçilərin öldüyünü etiraf etməyə başlayıb. Ermənistan hakimiyyəti artıq çoxsaylı itkini gizlədə bilmir. Ermənilər ilkin olaraq 4 yüksək rütbəli hərbçisinin ölümü haqda məlumat yayıblar. Ermənistan Müdafiə Nazirliyinin mətbuat katibi Şuşan Stepyanın sözlərinə görə Mayor Qaruş Ambartuzmuyan, Kapitan Sos Elbakyan, Leytenant Mbad Georgievich Gabrielyan və Grisha Vaunovich Matevasyan Ermənistan-Azərbaycan sərhədinin şimal-şərq hissəsində atışma nəticəsində ölüb. Ermənistan vətəndaşları isə ölənlərin sayının çoxunu, lakin rəqəmlərin gizlədildiyinə əmindilər.